Bakının yeni baş planı hazırlanır. Şəhərdə sıxlığın azaldılması üçün müvafiq tədbirlərin görülməsi, sənaye müəssisəsinin paytaxtdan kənara çıxarılması nəzərdə tutulur. Bunu möhtəşəm quruculuq, dünən, bugün, sabah mövzusunda keçirilən konfransda çıxış edən Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov bildirib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin növbəti sessiyası çağırılıb. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov dekabrın 24-də bu barədə müvafiq qərar imzalayıb. Qərar əsasən 5-ci çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 9-cu sessiyası 2018-ci il dekabr ayının 27-sində saat 11:00-da Naxçıvan şəhərində çağırılıb. Milli Məclisin 3 deputatına yeni vəzifə veriləcək. Bu barədə məsələ Azərbaycan Respublikasının Milli Məclisinin parlamentlərarası işçi qruplarının rəhbərlərinin seçilməsi haqqında Milli Məclisin qərarına dəyişiklikdə öz əksini tapıb. Dəyişikliyə əsasən Azərbaycan-Fransa parlamentlərarası əlaqələr üzrə işçi qrupunun rəhbər vəzifəsinə Cavanşir Feyziyevin, Azərbaycan-Almaniya parlamentlərarası əlaqələr üzrə işçi qrupunun rəhbər vəzifəsinə Xanlar Fətiyevin, Azərbaycan-Çexiya parlamentlərarası əlaqələr işçi qrupunun rəhbəri vəzifəsinə Sahibə Qafarovanın namizədliyi təklif edilir. Dəyişikliklər parlamentin dekabrın 28-də keçiriləcək plenar iclasında müzakirəyə çıxarılacaq. Sabiq Səhiyyə Naziri 13 ildir həbsdə olan Əli İnsanovun qardaşı Əhməd İnsanov vəfat edib. Bu barədə sosial şəbəkələrdə məlumat verilib. Əhməd İnsanov bugün vəfat edib. Allah rəhmət eləsin. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump, Amerika Birləşmiş Ştatları milli təhlükəsizliyini ixtiyari xarici rəqibdən daha artıq təhdid altına alır. Bu barədə The New York Times qəzeti yazıb. Qəzet qeyd edir ki, milli təhlükəsizlik sahəsində mühüm qərarların qəbulu prosesi 1947-ci ildə milli təhlükəsizlik haqqında qanunun qəbulundan ötən müddət ərzində ilk dəfə ən kobud şəkildə pozulub. Qəzet belə vəziyyətin dövlət üçün təhlükəsini önə çəkməklə qeyd edir ki, bu təhlükə Trampın Amerika Birləşmiş Ştatları ordusunu Suriya və Əfqanistandan çıxarmaq barədə ağılsız və təkbaşına qərarlarına özünü göstərir.